Salam olsun izleyen herkese. Deməli, göndərilmiş bir sual var. Məsələn, şərti belədir. Baba nəvəsinə deyir, indiki yaşımın yarısı qədər və 3 ildə yaşasam, bizim birlikdə yaşımız 144 olar. Nəvənin 10 yaşı varsa, baba neçə il sonranı nəzərdə tutur. Deməli, baban yaşını bilmirik. Baban yaşını işarə eləyək ayna. Nəvənin yaşını bilirik. Nəvənin yaşı 10-dur. Nəvə 10. İndi baba nəvəsində nə deyir? Deyir ki, indiki yaşımın yarısı qədər. Yəni, A-dır. Üstə gələk A böl 2 qədər. Və bir də deyir, 3 il yaşasam. Bir də 3 il yaşasam. Bizim birlikdə yaşımız deyir 144 olar. Təbii ki, baba böyüdükcə nəvə də onunla bərabər böyüyəcək. Deməli, nəvənin də yaşı A böl 2 qədər və bir də 3 qədər artacaq. Onda bunların cəmi 144-də bərabər olacaq. Onda tənliyimizi qura bilərik. Deməli, A üstə gəl A böl 2, üstə gəl 3, üstə gəl 10, üstə gəl A böl 2, üstə gəl 3 bərabərdir, 144. İndi burada A böl 2, A böl 2, yəni A-nın yarısı, A-nın yarısı. 2 dənə yarımı toplayanda 1 eləyir. Ya da 2 A böl 2 ilə A böl 2-ni toplayanda A eləyir. Bu da 1 A, bu da oldu burada 2 A. A böl 2 ilə A böl 2 elədi A, bu da 1 A, oldu 2 A. Üstə gələk 3, 3, bir də 10. Elədi 16, bu da bərabər də 144-də. Buradan alırıq ki, 2 A bərabərdir. 144-dən çıxıram 16-sını. 14-dən 6, 8, 4, 3-dən 1, 2, bu da 1, 128. Buradan alıram A bərabərdir. 6, bu da 4. Deməli, babanın hal-hazırda 64 yaşı var. Bəs baba neçə il sonra nəzərdə tutub? O deyir ki, yaşımın yarısı qədər. Yəni, 64 böl 2, bir də 3 qədər deyir yaşasam. 64-ü 2-yə bölündə düşür 32, 32-nin üstünə 3 gələndə eləyir 35. Deməli, 35 il sonranı baba nəzərdə tutur. İndi gəlin yoxlayaq. Babanın yaşı 64 idi. 32 il keçəndən sonra üstə gəl. 32 bir də 5, 35 il keçəndən sonra babanın yaşı oldu 35. Deməli, 4-dən 5-i toplayırıq 9, 6 ilə 3, 9. Babanın yaşı oldu 99. Nəvənin də 10 yaşı vardı. Üstə gəldim 35, elədi 45. İndi ikisinin birlikdə yaşını toplasaq əgər 9 ilə 5, 4 yazaq bir yadda. 9 ilə 4, 13, bir də yadda 14, 144 eləyir.